Tamam əlim. Əlimiz görür ki, hər vaxt istirahət günləri, 6-cı bazar günləri siz istirahət eləmirsiniz. Şəxsi vaxtınızdan istifadə edib gəlirsiniz. Şəhidlərə hörmət əlaməti olaraq bizim bu şəhidlərin abidəsini, təmizlik işlərinə görürsünüz. Buralarda səliqə-səhman yaradırsınız. Sağ olun, çəkməyə ehtiyac yoxdur. Bu da bizim gənclərdə, bizi kimi cavanlarda belə vətənə, xalqa, vətənpərvərlik hissi oyadır. Və biz də sizə baxırıq, ruhlanırıq. Bu əslində bizim kimi cavanların işləridir. Bunlar əslində biz eləməliyik. Çox sağ olun ki, siz də şəxsi vaxtınızdan istifadə edib gəlirsiniz. Görürsünüz, bu işlərlə məşğul olursunuz. Bu bizim məktəbin qarşısında uzaldırıbdır. Birinci Qarabağ müharibəsi şəhidi Dilman İbadoğlu Süleymanovdur. Bizim dövlətimizin qurucusu və banisi müasir müstəqil Azərbaycan dövlətinin banisi ulu öndərimiz, bənzərsiz dünyəvi siyasi xadim Heydər Əliyev siyasətinin davamı olaraq 21-ci əsrin ən görkəmli dünyəvi siyasi xadimi yerilməz sərgərdəmiz, Ali Baş Komandanımız 44 günlük vətən müharibəsində 200 illik tarixdə erməni işğalına son qoyan BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini Azərbaycanda özünün uğurlu siyasətinin nəticəsi olaraq, yəni Heydər Əliyev siyasətinin davamı olaraq formalaşdırdığı İktidar Xalq Ordu Birliyinin nəticəsi olaraq Azərbaycan ordusunun gücü ilə şəhidlərimizin qanı, qazilərimizin qanı bahasına, bir zamanda Azərbaycan xalqının dəstəyinin nəticəsi olaraq və beynəlxalq erməni lobilərinə qarşı, ideoloji müharibədə, erməni pərəst dövlətlərə qarşı Azərbaycan prezidenti cənab İlham Əliyevin tək vuruşaraq əldə etdiyimiz uğurlara imza ataraq böyük torpaqlarımız erməni işğalına azad edilmişdir. Cənab prezidentin həyata keçirdiyi siyasətin nəticəsi olaraq ölkəmizdə tez bir zamanda hər bir məsələ öz həllini tapmışdır. Və cənab prezident müharibədən sonra tapşırıq vermiş, göstəriş vermişdir ki, dövlət, hər bir dövlət məmuru, hər bir vətəndaş şəhidlərimizə, şəhid ailələrinə çox diqqət və qayğı yanaşmalıdır. Mən də cənab prezidentin siyasətinə dəstək verərək şəhidimizin abidəsinin, büstünün, onun ətrafının abadlaşdırılması üçün, yenidən qurulması üçün, düzəldilməsi üçün öz şəxsi vəsaitimlə yenidən qurma işləri aparmışam, abadlaşdırmışam. İndi də gəlib hər 6 bazar günləri buranı deməyin başa çıxmır. Süpürürəm, özü süpürürəm, təmizləyirəm, yuram. Bak, külək zibil gətirir, gəlib onu təmizləyirəm. Bizim borcumuzdur. Bunlar hamısı bizim şagirdlərimizdən, məktəblilərimizdə vətənpərvərlik ruhunu daha da yüksək səviyyədə artırır, yüksəldir. Mən də bura baş çıngı yaydırmışam, üstünün asfalt qurma fikrim var ki, burada asfalt çəkdirib, bura tuzlanmaq lazımdır, ilk çəkdirizim belə. Hərbi dəstərimiz bura keçirsin. Yəni şagirdlərimiz vətənpərvərlik ruhu daha da yüksək səviyyədə bunlar inkişaf edəsinlər, büyüsünlər. Əlbəttə ki, hər bir sahədə insan vətənpərvər olmalı. Çünki bizim dövlətimizin quruluşu banisi, bənzərsiz dünyəvi siyasi xadim, Azərbaycan adlı şah əsərinin müəllifi Heydər Əliyev vaxtilə demişdir ki, vətənpərvərlik prinsipi gərək hər bir vətəndaşda. Həyat qanunu, hər bir vətəndaşlıq, həyat qanunu, həyat nizamnaməsi, həyat prinsipi olsun. Yəni vətənpərvərlik prinsipi və hər bir insanın həyat prinsipi olmalıdır. Vətənpərvərlik hissi hər bir vətəndaşda o qədər güclü olmalıdır ki, hər bir vətəndaş öz şəxsi həyatından, yaşayışından milli maraqlarımızı, dövlət maraqlarımızı, vətənimizin maraqlarını üstün tutmalısın. Onda insan vətənpərvər olur. Bak, bizim şəhidlərimiz də ulu öndərimizin
həmin o fəlsəfi uzaq fikirlərindən, vətənpərvərlik haqqında fikirlərindən daha da ruhlanaraq şəhli zirvəsinə yüksəlmişlər. Yılmaz Süleymanov da 1-ci Qarabağ müharibəsi dövründə onun dərimiz Heydər Əliyevin səfərbərlik çağrısına, onun bəyanatına dəstək verərək torpaqlarımızın erməni işğalından azad edilməsi üçün bilən döyüşlərdə fəal iştirak etmiş və 1994-cü yanvar ayının 31-də şəhid zirvəsinə yüksəlmişdir. Və bunların şəhid abidələrinin, qulaqların, məktəblərin həyatində iş edilməsinin şagirdlərdə yüksək səviyyəli vətənpərvər ruhun formalaşmasına, inkişaf etməsinə çox böyük müsbət təsir var. Çox təəssüf ki, bəzi məktəblərdə imkan vermirlər ki, şəhidlərimizə buraxlar iş edilsin. Ancaq burada sağ olsunlar bizim məktəbin rəhbərliyi. Mən o bir tərəfdə də bulaq inşa etdirmişəm. Biz bizim borcumuzdur. Onu mən deməməliyəm. Yəni şəhidlərin biz deyək şəhidlərdə vətənpərvər ruhun möhkəmləndirilməsi, inkişaf etdirilməsi. Bunu sözü demək kifayət eləmir. Faktiki olaraq demək lazım. Yəni şəhidin adına hər bir məktəbdə, oxuduğu məktəbdə abidə düzəldilməlidir. Bulaq kompleksi inkişaf edilməlidir. Nəyə görə bu məktəbdə olar, o bir məktəbdə olmaz. Niyə? Şəhidin bulaq kompleksi inkişaf olmasına məktəbin bəzi məktəb direktorları manisidir edirlər. Niyə? Öz vəzifələrini qoruyurlar və sən şəhidlərin hesabına gəlb oturursan. Bir şey onlara yol vermək olmaz. İndi orada bulağımız var, bulağımıza da bir baxın. Bax bu. Buna iki bölüm vermişik ki, çıngıl, taş çıngıl da, çıngıl asfalt dökmək, yaxşı arkadaşlar. Robonu da yuduq, təmizlədik. Azərbaycanın kürəkli bayrağını asmışdı, dövlət kimi orada olacaqdı. Yəni şagirdlərdə hərbi və təmpərvərlik olsun daha yüksək səviyyədə olmalı. Çünki sabah olsun, onlar əskərdirlər. İnsan hər bir sahədə və təmpərvər olmalı. Nəinki hər bir sahədə, öz ixtisası üzrə vəzifələri icra edərkən ən əsası və təmpərvər olmalı. Ən birinci vətənpərvər. Vətənpərvər olanda o işin ötəsindən layiqincə gedir. Və cənab özünün ixtisasiyyətinə dəstək vermiş olur. Bizə də lazımdır ki, cənab prezidentin uğurlu siyasətinə öz işimizlə, öz fəaliyyətimizlə dəstək verək. Sözdə yox, əməldə. Gedir tutaq ki, hansısa bir şəhidin qəbrini ziyarət edərkən Orpa şəhidindən kifayətlənmək olmaz. Şəhidlərimiz uğrunda nə qədər onların bizim uğrumuza canlarını qurban vermələrinə görə nə qədər çalışsaq da gən onların borcundan çıxa bilmərik. Şəhid adı ən ucu addır, ən yüksək addır, ən burada zirvədir, ölməzlik zirvəsi, əbədi yaşarlıq zirvəsidir. Bu zirvəni qorumaq bizim hər birimizin borcudur və ona hörmətlə yanaşmaq hər birimizin vətəndaşlıq borcumuzdur. Ölkə başçının cənab prezidentlikdə tapşırıq və göstərişlər ondan ibarətdir. Yəni, bazar gün olmasına baxmayaraq, kəndə məşhurəm, çox adamlar gedib istirahat edirik. Həm gedib balıq tuturuz üçün, yemişmə məclisi qurur. Mən təvəzzük olaraqdan uzaq tutsam, bunu deməməliyəm. Ocaq, mən istirahatımı burada eləyəm. Gəlib bundan mənəmi zövq alıram ki, bax burada şəhidin abidəsini burada abadlaşdırmaq, yurt təmizləmək. Özüm şəxsən görürsünüz ki, özüm gəlib yürəm. Bir nəfər də olsa gəlib bunu təmizləyinə fikir vermir. Beş gün baxmayın, gərək gələn mən yürəm, mən təmizləyəm. Yumaq işini, təmizləmək işini, süpürmək işini mən təhsil etmişim mənəm burada. Yəni, düzdür. Bizim ölkəmizdə çox böyük işlər görülür, vətənpərvərdir vətəndaşlarımız. Ancaq buna da diqqət getirmək lazımdır. İndi gedək bulağımıza baxın, oranı da mən təmizləmişəm, silmişəm.
sənin üçün yetinməsi olan birinci Qarabağ müharibəsi şəhidi. Bundan ibadə olsun, o xatirəsinə bədələşdirmək üçün. İkinci Qarabağ müharibəsi şəhidi Nurlan Qaçarov Sultanovun xatirəsinə bədələşdirmək məqsədi ilə bu şəxsi vəsaitimlə özümün təşəbbüsümlə. Bu da bulaq kompleksini seçdirmişəm. Məktəbin bu su təminatında əsas rol oynayır. Gördüyünüz kimi bak gəlib özüm də bunu təmizləyirəm. Yəni bunu özümə mənəvi boş bilirəm. Gözləmirəm ki kimsə gəlsin bu abidəni təmizləsin. Bu bizim vətəndaşlıq borcumuzdur. Yəni məktəbin bu abidənin burada olmasını bizim şagirdlərdə daha da yüksək səviyyədə vətənpərvər ruhda böyümələri üçün, inkişaf eləmələri üçün çox müsbət təsir var. Nə tərif? Lakin biri var, fəlsəfədə belə bir məsələ var ki, biri var hadisəni görür ki, səsləndirəsən, bir də var, eşidir ki, səsləndirəsən. Biri var, şəhid haqqında şifahi nəsə müəllim danışa qulaq asasan, eyni zamanda müəllim danışır və eyni zamanda da burada şəhidlərin portretlərini görürsən, onlara göstərilən ehtiramı görürsən, onların adlarının əbədiləşdirilməsini görürsən. Məktəbin giriş qapısı ilə bunların arasında təxminən 30 metr məsafə var. 25 metrə. Yəni orada uşaqlar gəlir, burada fikirlər. Fikirlər eyni zamanda şəhidlərimizin portretini görürlər. Şəkillərini görürlər. Şəhidlər ölməz, vətən ölməz. Bu cümlələri, bu fikirləri oxuyur, onun üzərində düşünürlər. Ki şəhidlər nəyə görə ölməz, vətən nəyə görə ölməz. Və onlarda böyük bir fikir qolmalaşır. Bu şagirdlər, bu günkü şagirdlər bizim gələcək əskərlərimizdir. Onların özünlük, onun dərimiz gelişkən. Vətənpərvərlik prinsipi gərək hər vətəndaşda köhbərlikdən başlayaraq onların həyat qanunu zamanlaması olsun, həyat prinsipi olsun. Yəni bunlar artıq köhbərlikdən, uşaq vaxtlarından, gənc vaxtlarından yenə mənzilər vətənpərvər ruhda tərbiyə almalıdırlar. Daha geniş şəkildə, daha dolğun şəkildə. Bunu sözcə deyib uzaqlaşmaq olmaz. Mən də o nöqtəyə nəzərdən burada bunu iş elətdirmişəm ki, öz təşəbbüsümdən, öz şəxsi vəsaitimlə heç kəsdən bir manatlı almamaq şərti ilə. Mən heç kəs deyə bilməz ki, mən burada bir sizdən çay vermişəm və ya pul vermişəm, ya neyləmişəm. Heç kəs de onu deyə bilməz. Kimsə demək istəyirsə gəlsin desin. Yəni bu bizim məktəbimizin birincisi şagirdlərimizə vətənpərvər ruhun tərbiyə olunmasına, inkişaf eləməsinə, yüksəlik olmasına xidmət göstərir. Eyni zamanda su təminatı. Məktəbimiz sudan problemləri var idi, çətinliklər çəkildi. Sonra tutaq ki, su kəsilir, ora su çəri qoymuşam. Gördüyünüz kimi, baxın, su çərini mən qoymuşam. Ora buradan doldururuz. Həmin sudan istifadə edir. Burada su kəsiləndə təsadüf hallarında da. Buradan bulaqdan suyumuz həmişə gəlir. Görürsünüz, bax, burada nə yaxşı gəlir. Çox yaxşı səviyyədədir. Qapıları görürsün, şəhid bilmən Uba borçluğuna oturur, güzlandır. Bizim şəhərlərimizə verdiyimiz bir məkil təcahürü görürlər. Yəni bundan gələcək əskərliyi də olan uşaqlar bizi öpsün ki, mən tutaq ki, əskəri getdiyim müharibədə şəhid oldum, sənə də bu cür qiymət veriləcək. Yoxsa bunlara belə qiymət verməyən də, məktəbin həyatında bunlar uzatmayan da, uşaqlar deyir ki, flankəsə şəhid oldu, ona nə hürmət qoydular ki, mənə də nə hürmət qoyarlar. Biz ona görə deyirəm ki, ona görə şəhidlərimizə həmişə hörmət yaratmaq lazımdır. Onların ruhu qarşısında gedib şifahi hadisə söz deməklə təxsidim ki, şifahilənmək olmaz. Çox azdır, çox azdır, yenə də çox azdır. Nə qədər çalışsaq da şəhidlərimizin qarşısında borcumuzu tara bilmərik. Heç də mümkün deyil. Çünki onlar
Cavan canları bizim yolumuzda, torpağımız, vətənimiz yolunda qurban verir. Düz deyir, bizim hər birimizin borcumuzdur. Vətən torpaq yolunda qurban getmək, şəhid cürəsini yüksəlmək. Vətəni qorumaq Azərbaycan Respublikası Konstitusiyası qeyd olunmuş hər vətəndaşın müqəddəs borcudur. Mən də demək, səfərbərlik vaxtı mən də qeydətə yazılmışdım ki, mən də bir müsrət edirəm, ehtiyatlı olan qabit kimi, hərbçi kimi, müsrət edirəm. Yaş məsələləri buna can verməli. İşte biz də gecə iştirak edirdik. Hər insana şəhirlik qismət olmur. Şəhirlərə də hörmətlə yanaşmaq, onların qəhrəmanlığına qiymət vermək. Hər bir məmurun, hər vətəndaşın bu. Cənab Prezidentin çatışırıq. Çox təəssüf ki, digər qonşu kəhlərdə olan məktəblərdə məktəb rəhbərləri şəhirlərinin abidəsi qadılmasına imkan vermirlər, tərəf etmirlər. Belə şeylərin qarşısı alınmalıdır. Biz bunlar hamısı yine de deyirəm ki, şagirdlərimizin vətənpərvər ruhda tərbiyə olunmasına diqqət gəlsinidir. Çünki cənab prezident o çıxışına deyir ki, gələcək bizim gənclərimizdir. Onun dərimiz də vaxtdadır. Bizim uşaqlarımız, gənclərimiz, bizim xalqımızın milli sərvətidir. Biz bu milli sərvətimizi qorumalıyıq, uşaq etdirməliyik. Hər bir insanın çoxları sevincidir, gələcəyidir. Dövlətimizin gələcək qurucularıdır. Ona görə də həmin siyasətin, dövlətimizin qurucusu və banisi, onun dərimiz, ümumili liderimiz, bəşəri dəyərlərə sürkələn, bəşəri dəyərləri özündə əks etdirən şahsi kursu yaratıcısı, banisi Hüdər Əliyev siyasətinin davamı olaraq 21-ci əsrin ən görkəmli dünyəvi siyasi xadimi, xalqımızın milli qəhrəmanı, vətən müharibəsi qəhrəmanı, xalqımızın milli marşalı, ordu generalı cənab İlham Əliyev hər bir çıxışında, hər bir tədbirlərdə şəhidlərimizin adını keçirəcək. Hələ kimisə tədbirdə şəhid ailələrinin döyüşlərdə hələ köhnəlib də onların xatirəsini çox böyük ehtiramını bildirir cənab Əliyev. Ancaq yerlərdə görürəm ki, bəzi insanlar öz vəzifələrini qorumağa çalışırlar. Nəyə görə? Birinci diqqət və qayğı şəhid ailələrinədir, şəhidlərimizədir. Onların adının əbədiləşdirilməsinə istiqamətləndirilməlidir. Və burada onun tərtib hissəsidir. Sağ olsun bizim məktəbimizin direktoru Almaz müəllimə, Almaz xanım da çox belə şərait yaratdı. Belə şərait yaratdı ki, mən bildirdim ki, burada mən bura işlətdirmək istəyirəm. Dedi, buyur, çox sağ ol, çox yaxşı görürsən. Lazımdır, bəli. Yəni, mən izah elədim ki, bizim bu lazımlı məsələlərdir. Məktəbin yetirmələridir, məktəbin önündə onların abidəsini qaldırmalıdır. Sən hər yerdə fərq qoy günə, bunu cavab bunu 500 nəfər şagird bunu hər gün görür. Görəndə insan gövbün üzərində fikirləşir, düşünür, baxır. Yəni, onun fikrində böyük bir fəlsəfə düşüncə yaranır ki, biz də gələcəkdə belə olsaq, bizə də bax belə diqqət göstərilə bilər. Bizə sağ olun ki, gəlib baraqlanırsınız, əlləriniz sağ olun ki, bizim kəndimizin qeyriyyatlı olanlarınasınız, təklərinəsiniz. İndi gəldiniz, çəkdiniz, mən istəmirəm reklam olmağı. Yani bizim borcumuz, mən hər bazar gəlirəm, hər 6-cı gün gəlirəm, hər gün dərsə sonra gəlirəm. Yəni boş vaxtım olanda, yəni buranı silirəm, şükürürəm, təmizləyirəm. Yəni, mən bundan ruh alırım. Biri var, deyilir, kimsə kürdən balıq tuturla özünə təsəlli tapır, ruh alır, istirahat edir. Şimdi gəlib buranı təmizləməklə istirahat edirəm. Mən istirahatımı bunda görürəm. Bax, belə. Yəni ki, bax, bunların hamısı tarixdir bizim. 21-ci əsr üçün çox böyük əhmiyyət kəsbidir. Bu, tədris məsələlərinin həyətində hökmən olmalıdır. Yoxsa şəhid ailələri var, gedirlər ki, bunu məhkəmə həyətində fikir qoymuyor. Niyə? Ne qoymuşsan? Qarağı nədir? Deməli, siz sürü şəkildə çoxlara vətən tərbiyəli qurğun tədris edirsiniz. Yəni, əyani faktlarla, sübutlarla bunlar tədris olmalıdır, şoxlara çatdırılmalıdır. Mən məqsədim bundan ibarət olmalıdır.
Size sağ olun, canınız sağ olsun. Çok sağ olun, çok mutluyum. Çaylı yetersi yok, çaylı yetersi yok. Bu etkiler yani ki.